Bakı Şəhər İcra Hakimiyyəti və Böyük Britaniyanın Mod McDonald şirkətinin Nərmanov və Nizami rayonunda birgə həyata keçirdiyi, bərk məişət tullantılarının yığılması, daşınması və çeşidlənməsi layihəsinin aprelin 1-dən etibarən Nəsimi rayonunda icrasına başlanılır. Bununla əlaqədar Nəsimi rayonu ərazisində konteyner meydançaları yaradılaraq yeni və müasir konteynerlər quraşdırılıb. Əraziyə cavabdehlər təyin olunub. Bu işlərlə əlaqədar olaraq 386 meydança, konteyner meydançası yaradılmışdır və müvafiq olaraq müasir tipli plastik, narıncı və yaşıl konteynerlərlə təchiz olunmuşdur. Bu işlərdə maarifləndirmə işlərinə də geniş yer verilmişdir. Belə ki, Bakı Şəhər İcra Hakimiyyətinin, eyni zamanda rayon İcra Hakimiyyətinin rəhbər işçilərlə, təsərrüfat işçilərlə, deməli, bələdiyyə işçilərlə, gənclərdən yaranmış könüllü qruplarla əlaqədar olaraq, deməli, maarifləndirmə işinə start verilmişdir. Bu işlərlə əlaqədar mənzillərə məlumat verici bukletlər paylanılır. Eyni zamanda işin ilkin olaraq asanlaşdırılması məqsədi ilə narıncı və yaşıl paketlərlə təchiz olunur. Bakı Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyi arasında imzalanmış əməkdaşlıq memorandumuna əsasən, İctimai Birliyin könüllüləri maarifləndirmə işlərinə yaxından dəstək verirlər. Layihənin vətəndaşlara izahı məqsədi ilə müvafiq qurumların əməkdaşları və könüllülər, sakinlərlə görüş keçirir, mənzillərə yaşıl və narıncı rəngli paketlər, izah edici bukletlər paylayır, məhəllə və binaların bloklarına maarifləndirici posterlər yapışdırırlar. O gördüyünüz zibil qablarını vaxtı vaxtında aparıb tutuluyorlar, səhər, axşam, təmizləyirlər, təmiz səliqəlidir. Ancaq bir çox xarici ölkələrdə zibil qablarını ümumi qarışıq qoymurlar. Məsələn, deyək ki, çörək üçün ayrı qoyurlar, kağız üçün ayrı qoyurlar, metal üçün ayrı qoyurlar. Yaxşı olar ki, bizdə də buna rəayət olunsun. Ancaq bugünkü bu tədbir göstərir ki, bunu iki çeşid üzrə eləyirlər. O da az deyil başlanğıcı üçün. Ancaq gərək biz sakinlər bunlara rəayət eləyək. O biz üçün qoyulur. Gərək biz evdə bunu çeşidləyək, gətirək turluyaq. Qeyd edək ki, bu layihənin həyata keçirilməsi və paytaxt sakinlərinə göstərilən kommunal xidmətlərinin keyfiyyətinin daha da artırılması məqsədi ilə Bakı Şəhər Kommunal Təsərrüfatı Xidmətləri üçün müasir tələblərə tam cavab verən kommunal təyinatlı 57 ədəd yeni texnika alınaraq kommunal xidmətlərin istifadəsinə verilib.